Bugün Bakı Kıbrıs Türk Evi'nin açılış mərasimi keçirildi. Mərasimdə Şimali Kipr Türk Cumhuriyyətinin Azərbaycan nümayəndəliyinin rəhbəri Ufuq Turqaner, millət vəkilləri, eləcə də Şimali Kipr Türk Cumhuriyyətindən gəlmiş tanınmış ictimai-siyasi xadimlər iştirak etdilər. Ev Levki Avropa Universitetinin dəstəyi və Millennium Turizm şirkətinin təşkilatçılığı ilə ərsəyə gətirilib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının sədri Ruslan Quliyev bildirdi ki, Bakı Kipr Türk Evinin açılması Azərbaycan və Şimali Kipr Türk Cumhuriyyəti arasındakı dostluq əlaqələrinin möhkəmləndirilməsində mühüm addımdır. Sonra Levki Avropa Universitetinin idarə heyətinin sədri Ənvər Öztürk çıxış etdi. O qeyd etdi ki, atılan bu addım iki ölkə arasındakı qardaşlıq bağlarının daha da möhkəmləndirilməsinə xüsusi töhfə verəcək. Levki Universitetinin rektoru Mehmet Ali Yüksələn isə çıxışında vurğuladı ki, Azərbaycanla Şimali Kipr Türk Cumhuriyyəti arasında təhsil sahəsində əlaqələrin daha da irəliyə aparılmasında bu addımın əhəmiyyəti böyük olacaq. Azərbaycana səfəri zamanı keçirilən görüşlərin səmərəli olduğunu bildirən Mehmet Ali Yüksələn, iki ölkə arasında əməkdaşlığın daha da inkişaf etdirilməsi istiqamətində addımlar atılacağını dedi. Daha sonra çıxış edən millət vəkilləri Aqil Abbas, Jalə Əliyeva, Vüqar Rəhimzadə çıxışlarında bildirdilər ki, Şimali Kipr Türk Cumhuriyyətinin bir parçası olacaq bu ev, iki qardaş xalq arasındakı dostluq əlaqələrinin, eləcə də bir çox sahələrdə əməkdaşlığın inkişaf etdirilməsində önəmli rol oynayacaq. Şimali Kipr Türk Cumhuriyyətinin Azərbaycan nümayəndəliyinin rəhbəri Ufuq Turqaner isə çıxışında bildirdi ki, bugün Bakıda açılış mərasimi keçirilən bu ev, iki qardaş xalq arasındakı iki tərəfli əlaqələrin, əməkdaşlığın gücləndirilməsinə təkan verəcək. Diplomat qeyd etdi ki, Bakı Kipr Türk Evi vətəninin bir parçası olmaqla yanaşı, eyni zamanda gənclərə də qucaq açacaq. Mətanət Əliyeva, Oktay Rəhmağaoğlu, TV1.